fasiləsində gələn startı səsləndi və maç başladı ümid edək. Maraqlı mübarizənin şahidi olacaq. Olar, işarə indi gəldi. Skarlataçi qapıya zərbə. Namaşko, çox təhlükəli idi. Stanislav Namaşko. Bu isə cərimə zərbəsinin təkrarı idi. Əla vurmuş Skarlataçi. Və Stanislav Namaşko pərvazlanıb bu topa reaksiya göstərdi. Amma topu aldı rəqibindən, amma ötürməsi dəqiq deyil. Alisi Sey, o da ötürmədə səhvə yol verir. Təhlükə ola bilər ki, işlənin cümlə, Alexander Kristovan. Cərimə zərbəsi, cərimə meydançasına çevrilən top. Qaydan top, Şahruq Qodoyev hesab açılır. Keçlə, Şahruq Qodoyev hesab açır. Təkrara baxaq, burada Alexi Seyin ötürməsindən sonra Sezar Mezakoylin ötürməsi. Sezar Mezakoylin ötürmə anında oyundan kənar vəziyyət var idi mi? Restorumuzdan xahiş edəcəm, məhz həmin anın təkrarını, ötürmə anının təkrarını. Bir qədər əvvəlki Rakustan, Kristovan. Topu Alexander Kristovan cərimə meydançasına göndərir. Müdafiəçilər uzaqlaşdırmaq istəyirdi. Qayıdan topa Şahruq Qodayevin vurduğu dəqiq zərbə və hesab açılır. Ötürməsi irəli doğru. Sol cinaha Nicat Süleymanov yerdən oynayır. David Volkov, Nicat Süleymanov topu bıraxdı. Tigruca cərimə meydançasına yumruqladı. Stanislav Namaşko, David Volkov indi topa çatmağa çalışır. Təhlükəli idi, amma saxlaya bilmədi. Topu meydanda David Volkov, Gürcüstanlı futbolçu. Əslində Ukrayna əsilli Gürcüstanlı futbolçu deyək. Biz də təkrarları izləyirik. Burada Stanislav Namaşko yumruqlamışdı topu. Təhlükəli zirə hücumunu izlədik. John Kamara. Ötürmə irəli doğru. Yaxşı alındı burada ötürmə. Təhlükəli ola bilər ki, işlənin hücumu. Vüsal Skəndərli qapıya zərbə. Və 2-0 45-ci dəqiqədə. Vüsal Skəndərli çox gözəl qol vurur. Müdafiəçilərin gerisinə burada... Mane ola bilmədi ona. Nicat Süleymanov və Vüsal İskəndərli çox gözəl zərbə ilə. İkinci topu zirənin qapısından keçirir. Keşlə 2, zirə 0. Kırnetisə sağ mərkəz burada Kristovao. Keçdi Kırnetadan Kristovao. Qapıya zərbə top qapıdan ala keçir. Təhlükəli idi keşlə hücumu. Skarlataçi'nin ötürməsi Tigruca saxlaya bilmir topu. Mezakoli ilə keçilənin növbət hücumu başlayır. Sezar Mezakoli yaxşı çevirdi irəli doğru. Burada qayda pozulsu gözləyir keçilən futbolçulara. Hakim davam dedi. Vüsal Skəndərli. Bu isə epizodun təkrarıdır. Bir qədər əvvəlki epizodun təkrarı. Burada qayda pozulsu gözləyirdi keçilənin futbolçuları. İlkin Muradovla Vüsal İskəndərlinin mübarizəsi. Keçlədə təhlükə ola bilər. Sezar Mezakoli. Şahruq Qodoyev top gözləyir. Qodoyev tək pətəkə getdi. Şahruq Qodoyev. Qodoyev. Və 3-0. Keçlə 3-cü qolu vurur. Şahruq Qodoyev dubl edir. Qolları bax beləcə qeyd etdi. Epizodun təkrarına baxaq. Əks hücumda tutdular, zirə müdafiəsi boşluqda tutdular. Burada da offside var idi mi deyə. Baxmağa dəyər təkrar. Şahruq Qodayev. Burada Orxan Sadıqlını da keçir. Vaxtından əvvəl qapısını tərk edib mani olmağa çalışırdı. Zirənin qapçısı və Mezakolinin ötürməsindən sonra Şahruq Qodayev. Üçüncü topu rəqib qapısından keçirir. Bayramlı. İtirdi bu dəfə topu Skarlataçi, Tigruca, Tigruca, qapıya zərbə, Namaşko, təhlükəli zərbə idi Stanislav Namaşko. Və indi keçilə 4-cü qola gedir, Alexander Kristovao, qapıya zərbə, Orxan Sadıqlı. Daha doğrusu kürəndə belə yazdı, bu isə epizodun təkrarıdır. Oyundan kənar vəziyyət də yox idi burada. Qapıya zərbə, Orxan Sadıqlı topa toxulur və qapı tiri davamında zirəni 4-cü qoldan xilas edir. Yox,
Yoryanton. Ötürme. Tural Bayramlı. Orhan Sadıqlı. Yəqin ki, irəli vuracaq. Xeyr, qısa pasla və səhifə yol verdi. Təhlükəli ola bilər və 4-0. Pərviz Azadov, gənc futbolçu, debüt oyununda qol vurur. Təbrik etdilər, fikir verin. Ötürmədə səhv, Pərviz Azadov. Şohruq Qodayev ilə paslaşdılar və gənc futbolçu 4-cü topu zirənin qapısından keçirir. Şohruq Qodayevdə qol ötürməsi müəllif oldu, bu oyunun ən yaxşısı demək olar. Statistika belə deyir, 2 qol, 1 də qol ötürməsi Şohruq Qodayevdən. Ötürmə gəldi rəli doğru. Alisesey. Alexander Kristaval. Bu oyunda qol vurması da çox yaxşı təsir bağışladı. Və Rauf Cabbarov final aftını səsləndirdi. Keşilə zinəni 4 cavabsız qolla məğlub edir. Əziz tamaşaçılar, Keşilə ardıcıl 2 məğlubiyyətdən sonra 4-0 hesablı qələbə qazanır. Zirə isə ardıcıl 3-cü məğlubiyyətini alır. Bax belə mövqeylərini bir qədər də pisləşdirir. Zirə keçdi, isə tam əksinə mövqeyini yaxşılaşdırır və Avrokuboklar və çempionatın mükafatçılar sırası.